Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Bəstir Qasımovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Ümumilli lider Heydər Əliyevin xatirəsi Almaniyada anıldı. Görkəmli bəstəkar və dirijor xalq artisti Niyazinin 110 illik yubileyi qeyd olundu. Yubileyi tədbirində kimlər çıxış etdi? Niyazini yad etmək eyni zamanda Azərbaycan musiqi tarixinin ən önəmli səhifələrini vərəqləməkdir. Yeni il ərəfəsində Fransanın Lyon şəhərində ənənəvi işıq festivalı keçirildi. Avropa Kino Akademiyasının 35-ci mükafatlandırma mərasimi oldu. Hansı filmlər mükafata layiq görüldü? İndi isə daha ətraflı. Berlində ümumilli lider Heydər Əliyevin anım günü ilə bağlı tədbir keçirilib. Azərbaycanın Almaniyadakı səfirliyinin təşkilatçılığı ilə baş tutan tədbirdə ümumilli liderin müasir Azərbaycan dövlətinin qurulmasında əvəzsiz xidmətlərindən bəhs olunub. Azərbaycanın Almaniyadakı səfirliyinin təşkilatçılığı ilə Berlindəki Azərbaycan Mədəniyyət Mərkəzində ümumilli lider Heydər Əliyevin vəfatının 19-cu il dönümü ilə bağlı anım tədbiri keçirilib. Tədbirdə səfir Nəsimi Ağayev ulu öndərin həyat və siyasi fəaliyyətindən söz açıb. Bildirib ki, Azərbaycanı firəvan, qüdrətli və sözün əsl mənasında müstəqil görmək Heydər Əliyevin həyat amalını təşkil edib. Səfir tədbirdəki qonaqlara 2 il öncə ulu öndərin vəsiyyətinin reallaşdığını, ölkəmizin ərazi bütövlüyünün bərpa olunduğunu, torpaqlarımızın işğaldan azad edildiyini vurğulayıb. Tədbirdə Ulu Öndərə həsr olunan video çarx nümayiş olunub. Video çarxda Azərbaycan dövlətinin və yüksəliş yolunda inamla irəliləməsi əksini tapıb. Anım tədbirində Almaniyada fəaliyyət göstərən istedadlı gənclərimiz piyanoçu Nərmin Nəcəfli və skripkaçı Fəridə Rüstəmova çıxış ediblər. Musiqiçilər tanınmış Azərbaycan bəstəkarları Üzeyir Hacıbəyli, Fikrət Əmirov, Səid Rüstəmov, Tofiq Quliyev və xarici bəstəkarların əsərlərini səsləndiriblər. Xəyalə Quliyeva, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Xalq artisti Niyazinin 110 illik yubileyinə həsr olunan konsert keçirilib. Musiqili gecədə görkəmli bəstəkarın əsərləri səsləndirilib. Azərbaycan musiqi mədəniyyətinin inkişafında misilsiz xidmətləri ilə seçilən görkəmli bəstəkar Niyazinin anadan olmasından 110 il ötür. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında keçirilən konsertin əsas məqsədi sənətkarın xatirəsini yad edib onun xidmətlərinə bir daha nəzər salmaq idi. Niyazini yad etmək eyni zamanda Azərbaycan musiqi tarixinin ən önəmli səhifələrini vərəqləməkdir. 20-ci əsr müasir Azərbaycan peşəkar musiqisinin ən önəmli fəsillərinə varmaqdır. Niyazi Azərbaycanda simfonik mədəniyyətin təşəkkül tapmasında böyük rol oynamışdır. Bütün Azərbaycan bəstəkarlarının işarəvi əsərlərini qanadlandırıb və onun özünün ifasını da, onun əllərini Azərbaycan musiqisinin qanadları adlandırıblar. Yubiley tədbirində sənətkarın yaradıcılıq yolundan bəhs olundu. Tədbirində əsərləri səsləndirildi. Azərbaycan simfonizmin təşəkkülü və inkişafı da Niyazinin adı ilə bağlıdır. Belə ki, Niyazi bir bəstəkar kimi də böyük, bu istiqamətdə böyük rol oynamışdır. Onun əlbəttə ki, burada Rast simfonik muğamını, Xosrov və Şirin operasının Çitra baletini xüsusi qeyd etmək lazımdır. Eyni zamanda Niyazi bir çox simfonik əsərlərin, vokal instrumental, mahnı və romansların müəllifi kimi də xatırlanılır. Maestro Niyazi bir sıra dövlət mükafatlarına, SSRİ xalq artisti fəxri adına layiq görülüb, orden və medallarla təltif edilib. O həm də Çitra baletinə görə Hindistanın Cavahirlər Nehru Beynəlxalq mükafatını alıb. Fəridə İsmayılova, Nuran Ələkbərli, Əntiqə Fərəcova, Mədəniyyət Xəbərləri. İslandiyanın paytaxtı Reykjavikdə Avropa Kino Akademiyasının 30
təsdiqlandırma mərasimi keçirilib. Ekranlaşdırılan filmlər arasında ən yaxşıları seçilib. Avropa Oscarı kimi tanınan mükafatın qalibi İsveçli rejissor Ruben Östlundun Kədər Üç Bucağı filmi olub. Cannes festivalında da Qızıl Palma budağına layiq görülən ekran işi dəbdəbəli kruizdən bəhs edir. Səyahət planı pozulan gəminin təsvir edildiyi film ən yaxşı rejissor, ən yaxşı ssenari müəllifi və ən yaxşı aktyor nominasiyalarında da yaradıcı heyətə mükafat qazandırıb. This is really bad. This is really, really bad. Yeni il ərəfəsində Avropa şəhərləri rəngarəng işıqlara bürünür. Bəzənən vitrinlər, nəhəng installyasiyalar, musiqili şoular insanları bayram apavasına köklüyür. Fransanın Lyon şəhərində də ənənəvi olaraq işıq festivalı keçirilib. Bu dəfə isə daha fərqli şəkildə. Necə? Sujetdən biləcəyik. Avropadakı enerji böhranına baxmayaraq, bir çox ölkələr kimi Fransada yeni ilə xüsusi təntənə ilə hazırlaşır. Ənənəvi işıq festivalını keçirmək üçün ölkənin digər yerlərində müəyyən məhdudlaşmalar olsa da, əhali qədim tikililəri işıq installyasiyaları ilə seyretmək üçün çox həvəslidir. Belə ki, enerjiyə qənaət edən lampalardan istifadə olunmaqla hazırlanan nəhəng installyasiyalarla yanaşı, memarlıq abidələri də rəngarəng proyeksiyalarla işıqlandırılıb. İlluminasiyalar, musiqili videolarla müşayiət olunan işıq festivalı 4 gün davam edib. Hər il milyonlarla turisti cəlb edən Lyon İşıq Festivalında bu dəfə xüsusi installyasiya diqqət mərkəzində olub. Louis Pradel meydanında quraşdırılan kubda işıqlı kürələrlə ping-pong oynamaq imkanı da yaradılıb. İnstallyasiyanın yığılmasına 4 ay vaxt sərf olunub. Dörd gün ərzində Lyon'un tarixi binaları işıqla hazırlanan sənət əsərləri üçün nəhəng kətana çevrilib. Xavər Zayrova, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Belə, hörmətli tamaşaçılar, bu saatda çatdıracaqlarımız bunlar idi. Sağ olun, sağlıqla qalın.